Onlara çok şey borçluyum. Onlar bize bu kadar günü muharebeden sürekli hesap için maskara aldı. Aldılar, onlar bahasına. Sizler de onları itirdiniz. Ben bir ort demek istedim ki, biz onların hakkını hiç vak ödeyebilmedik. Gazilerimizin hakkını hiç vak ödeyebilmedik. Orada dövüşen kardeşlerimizin hiç vak hakkını ödeyebilmedik. Orada dövüşen bütün oğlanlar hamsa kasıp siz dediğinizde bir yaklara bu pomidoru pişirip yumurtasını tapmayan oğlanlar da hamsa. Şehit zirvesinde yükselen oğlanlar hamsa onlar da Allah cemil şehitlerimize rahmet eylesin. Gazilerimize can sağlığı versin. Ben sizleri var önünde baş eğrem. Allah sizleri var eylesin. Sizin dertleriniz çok büyüdü. O dertleri hissedirəm hər şeyin ailələrinin içində girəndə bu dərdləri mən də yaşamışam və onların necə əziyyət çəkdiyini bilirəm. Qazilərimizin yaralarını görəndə, ağırlarını görəndə onları hiss etmişəm. Var olun, qardaşım, ağır qardaşım, Allah sənə can sağlığı versin. Hər zaman qardaşını bu ağını gözəl şəkildə daşıyasam. Var olun, bir kez olun, əllərindən öpürəm, Allah sənə var eləsin. Burada vəziyyəti çəkən bütün insanlara özlərinə təşəkkür bildirirəm sizə də həmçinin. Çox sağ olun, var olasınız. Siz sağ olun.